Biz büyüləri ABB-nin həqiqətən də belə deyək ki, sözün yaxşı mənada nağd pul kreditlərində oyun çıxardığı vaxtda bilin nağd kredit.az saytını yaratdığı vaxtda görüşmüşük. Çox asan məsələlərdən biridir. Nağd kredit.az bu sayt nədir və kimlərə kömək edəcək? Salam, sabahınız xeyir olsun. Xeyir. Az öncə özünüz də yoxladınız, birlikdə gördük ki, aha, necə bəli. Asan. Mən barədə danışacağam. Bəli, hələ kredit almaq belə asan olmamışdı. Bunu çox dəqiqliklə artıq deyə bilərik və kimlər əldə edə bilər sualının cavabına gəldikdə isə rəsmi gəliri olan və əmək haqqını istənilən bankdan əldə edən hı-hı, fərqi yoxdur. ABB-nin əmək haqqı kartına sahibdir müştərimiz yoxsa yox, hər kəs istənilən peşə sahibi nağdkredit.az saytına daxil ola bilərək, daxil olaraq hı-hı, cəmi 3 dəqiqə ərzində kredit əldə etmək imkanına sahibdir. Yəni bu 3 dəqiqə dostlar maksimal müddətdir. Bəli. Yəni olsun 1 dəqiqə 30 saniyədə sizə cavab gəldi. Yəni siz nağdkredit.az saytına daxil olursunuz. Hı-hı. FIN kodunuzu və mobil telefon nömrənizi daxil edirsiniz və təbii ki, ABB tərəfindən sizin kredit tarixçənizin sorğulanması hı-hı, haqqında şərtlərlə razılaşdığınızı hı-hı, bildirirsiniz. Çünki bu çox vacib bir məqamdır. Hı-hı. Daha sonra sizin telefon nömrənizə qeyd etdiyiniz telefon nömrəsinə bir dəfəlik təhlükəsizlik kodu göndərilir ki, bu özü də təhlükəsizlik qaydalarına riayət etmək üçün vacibdir. Ən çox sevdiyi kimi OTP deyir Rəhman Əlizadə bunu, bəli. Bəli. Və bu kodu daxil edən kimi artıq ekranda sayğac işə düşür və o sayğacdakı dəqiqə artıq 2 dəqiqədən başlayır. Mən deyəndim, mən həyəcanlı dəqiqələrdir. Bəli, bəli və gözlənilir. Sizə kredit düşürmü, düşürsə hansı məbləğdə, yəni artıq sizin kreditin təhlili prosesi başlayır və heç 2 dəqiqə tamamlanmamış, 1 dəqiqə ərzində mən deyərdim ki, sizə cavab gəlir və növbəti addımlar barədə göstəriş verilir. Maksimum nə qədər götürə bilərik oradan? 35 min manata qədərdir məbləğ və xüsusilə vurğulamaq istədiyim bir məqam var, bu faiz aha, dərəcəsidir. Aha. 11.9%-dən başlayır cəmi. 11 düşüb, keçin bir biraz bundan biraz artırır. Deyəsən 12 tam neçə idisə? 12.9 idi, amma hal-hazırda faiz dərəcəsi də aşağı düşdü və illik faiz dərəcəsi cəmi bu sözü artıq çox əminliklə və böyük sevinç hissi ilə bildirmək istəyirəm. Çünki bayramlara az qalır, hər kəsin alış-verişi bol etdiyi, istehlak kreditinə olduqca daha artıq ehtiyacı olduğu bir dövrdə mən indi yazıram çox ya, sərfəli kredit şərtləri ilə və müddət də 60 ayədəkdir. Üstəlik bununla da bitmir. Zamin tələbi yox, komissiya hı-hı, haqqı yox.